Bugün dünyaya baxışda Fransa Senatı Erməni soyqırımını inkar etmək hüququndan qanun qəbul etdi. Səudiyyə Ərəbistanı Suriyadakı müşahidəçi missiyasını tərk edir. Prezidentliyə respublikaçı iddialılar arasında qızğın debat olur. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Fransa Senatı təqribən 100 il öncə türklərin erməniləri kütləvi qətli yetirməsini inkar etmək kriminallaşdıran qanun qəbul edib. Fransa parlamentinin aşağı palatası qanunu ötən ay qəbul etmişdi. Prezident Nicolas Sarkozy'nin qanunu yaxın günlərdə imzalayacağı gözlənilir. Qanuna əsasən, ermənilərin Osmanlı türkləri tərəfindən öldürülməsinin genosid olduğunu inkar edən şəxs 60.000 dollar məbləğində cərimələnə və 1 ilədək həbs cəzasına məhkum edilə bilər. Türkiyə Fransa Senatının qərarını böyük ədalətsizlik adlandıraraq bu addımı Türk dövlətinə qarşı hörmətsizlik kimi qiymətləndirib. Ermənistan Xarici İşlər Naziri Eduard Nalbandyan qanunun qəbul olunduğu günün insan haqları tarixinə qızıl hərflərlə yazılacağını bəyan edib. Fransa Xarici İşlər Nazirliyi Türkiyəni qanuna ifrat reaksiya verməməyə çağırıb. Yayılan bəyanatda Türkiyənin Fransanın çox mühüm müttəfiq olduğu deyilir. Səudiyyə Ərəbistanının öz müşahidəçilərini Ərəb Liqasının Suriyadakı monitoring missiyasından çıxarmasının ardınca Körfəz Əməkdaşlıq Şurasının başqa üzvləri də eyni addımı atacaqlarını bildirirlər. 6 üzvlük şura məramını bugün elan edib. Səudiyyə Ərəbistanı bildirib ki, Suriya Ərəb Liqasının ölkədə 10 ay sürən qanqadanı dayandırmaqla bağlı planlar riayət etmədiyinə görə Riyad missiyanı tərk edir. Səudiyyə Ərəbistandan əlavə, Körfəz Əməkdaşlıq Şurasında Birləşmiş Ərəb Əmirlikləri, Bəhreyn, Oman, Qatar və Küveyt təmsil olunurlar. Dünən Ərəb Liqasının müşahidəçi missiyasının rəhbəri Sudanlı general Məhəmməd Əhməd Mustafa Əldab bildirmişdi ki, monitorlar dekabrın 26-sında fəaliyyətə başladıqdan sonra Suriyada zorakılıqlar azalıb. İraq paytaxtında şiələrin yaşadığı ərazilərdə törədilən 4 bomba hücumu azı 13 nəfərin ölümünə, 70-dən çox adamın yaralanmasına bais olub. Rəsmlər bomba hücumlarından birinin Bağdadın Sədr qəsəbəsində bir qrup insanın iş tapmaq üçün toplaşdığı yerdə patladıldığını, nəticədə 7 nəfərin öldüyünü, 20-dən çoxunun isə yaralandığını deyirlər. Həmin ərazidə həyata keçirilən başqa hücumun isə 2 nəfərin ölümünə, onlarla insanın yaralanmasına səbəb olduğu bildirilir. Digər iki partlayış Bağdaddan şimalda Şula və Hürriyyə məhəllələrində baş verib ki, burada 3 nəfər həlak olub. Respublikaçılar Partiyasından aparıcı iki iddialı növbəti primerizin keçirəcəyi Floridada televiziya ilə yayımlanan debatda bir-birini kəskin tənqid atəşinə tutublar. Nümayəndələr Palatasının sabiq spikeri Newt Gingrich, Cənubi Karolina ştatında keçirilən primerizin ardınca qələbə çaldıqdan sonra sabiq Massachusetts qubernatoru Mitt Romney rəqibinə hücuma keçib. Romney Gingrich'in etika qaydalarını pozmasına və siyasi kariyerasında yol verdiyi xətalara diqqət çəkib. Söhbət liderlikdən gedir və Gingrich 1994-cü ildə spiker seçildikdən bir neçə il sonra rüsvayçılıqla postunu tərk etməli olmuşdu. O, 1970-ci illərdə Vaşinqtona gəlib. Həmin vaxt mən konsaltin şirkətində özəl sektorun aşağı səviyyələrində çalışırdım. Spiker postunu tərk etdikdən 15 il sonra Gingrich Vaşinqtonda nüfuz satmaqla məşğul olub, deyə Romney bildirib. Romney Gingrichin ABŞ-da ipoteka böhranına yol açan Freddie Mac şirkəti üçün lobbiçilik fəaliyyətini tənqid edib. Öz növbəsində Gingrich Romney'nin iddialarını rədd edib. O, azı 4 bəyanat verib ki, bunlar saxtadır. Mən bunlara vaxt itirmək istəmirəm. Düşünürəm ki, Amerika ictimaiyyəti Barack Obamanı necə məğlub etmək haqda diskussiyalara layiqdir. Biz xırda siyasi çəkmələrdənsə iqtisadiyyatın durumu üzərində debat aparmalıyıq. Gingrich yanvarın 31-də keçirəcək primerizə ötən həftə Cənubi Karolina ştatındakı qələbəsinin doğurduğu momentumla gedir. ABŞ boyu Respublikaçılar primerizlərinin qalibi prezident seçkilərində Barack Obama ilə üz-üzə gələcək. Günün mühüm xəbər və reportajlarını, habelə bloqlarımızı Amerikanın səsinin web saytında izləməyi unutmayın. Ünvanımız www.amerikanınsesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Əsgər Möhsümoğlu sizinlə xudahafizləşirəm. Sağ olun.